Salam əziz dostlar, bu videoda mən sizə Şahsmayın onun ən böyük meydan döyüşünü bildirmək istəyirəm. Şahsmayın onun ən böyük meydan döyüşünün 10-cusu Sədmərə yaxınlığında, indiki İranın qərbində olan Lurustan vilayətində baş vermişdir. Sədmərə döyüşündə Şahsmayın Lurustan hakim Məlik Rüstama qarşı 12.000, Məlik Rüstam sərəfələ qarşı 15.000 döyüşü sadıb, hər iki tərəfdən 27.000 döyüşü iştirak edib. Bu da Şahsmayın 10-cu ən böyük döyüşü olub. Şahsmayın 9-cu ən böyük döyüşü Şirvanda Cavanın düzündə Şirvanşaha qarşı olub. Şahsmayın Şirvanşaha Fərrux Yasara qarşı 7.000, Şirvanşaha Fərrux Yasar sərəfələ qarşı 26.000 döyüşü çıxarıb, hər iki tərəfdən 33.000 döyüşdə iştirak edib bu döyüşdə. Şahsmayın 8-ci meydan döyüşü Səlmaz saxlığında Cənubi Azərbaycanda Kürd xana Sarom xana qarşı olub. Hər iki tərəfdən təxminən 20.000 artıq döyüşdə bu döyüşdə iştirak edib, cəmi 40.000. Buna bənzər başqa bir döyüş Şahsmayın 7-ci böyük meydan döyüşdə Əlbistan yaxınlığında Anadolu'nun Türkiyənin şərqində Şahsmayın bu döyüşdə Zülqədər bəyi Əla Dövlət bir də ki Alqonlu Sultanı Murad xana qarşı 20.000-dən artıq qüvvə çıxarıb. Tərəflər müttəfiqlər də Şahsmayın qarşı təxminən o qədər qüvvə çıxarıb. Hər iki tərəfdən 40.000 döyüşdə iştirak edib bu döyüşdə. Şahsmayın 6-cı böyük meydan döyüşü 1502-ci ildə olan Əlvən Təbriz döyüşüdür. Aşmalı Alqonlu Sultanı Əlvət Mirzəyə qarşı Şahsmalı 12.000. Əlvət Mirzə Şahsmalı qarşı 30.000 döyüşçü sahib. Hər iki tərəfdən 42.000 döyüşçü bu döyüşlər iştirak edib. Şahsmalı 5-ci meydan döyüşü Mərv yaxınlığında Özbək xanı Məhəmməd Şeybana qarşı olur. Bu döyüşdə Şahsmalı Məhəmməd xana qarşı 18.000 döyüşçü, Özbəkdə Şahsmalı qarşı 27.000 döyüşçü sahib. Hər iki tərəfdən 45.000 artıq döyüşçü bu döyüşdə iştirak edib. Şahsmayın 4-cü meydan döyüşü Şərur yaxınlığında yenə Əlvət Mirzəyə ordusuna qarşı 1501-ci ildə Şahsmayın Əlvət Mirzəyə qarşı 7.000, bir də ki Şahsmayın müttəfiqi olan Gürcüdə 9.000, cəmi Şahsmayın 16.000 qüvvə çıxarıb Alqonlara qarşı. Alqonlar Şahsmayın qarşı 30.000 ordu çıxarıb. Hər iki tərəfdən 46.000-dən artıq döyüşçü bu döyüşdə iştirak edib. Şahsmayın 3-cü meydan döyüşü Alma bulağı döyüşü 1503-cü ildə baş verən bu döyüşdə Şahsmayın Cənubi Alqonlu Sultanlığı Sultan Murada qarşı 12.000, Sultan Murad Şahsmala qarşı 70.000-lik döyüşçü sayıb. Hər iki tərəfdən 82.000 döyüşçü bu döyüşdə iştirak edib. Hansı ki bu Şahsmalın 3-cü ən böyük meydan döyüşü olub. Şahsmalın 2-ci ən böyük meydan döyüşü 1514-cü ildə Çamako yaxındakı Çaldıran düzündə Osmanlı imperiyasına qarşı olub. Osmanlı türklərinə qarşı Şahsmalı 40.000, Osmanlı Sultan Səlim Şahsmala qarşı 100.000 ordu sayıb. Hər iki tərəfdən 140.000 döyüşçü bu ordu. Bu döyüşdə iştirak edib. Bu da Şahsmayın 2-ci ən böyük meydan döyüşü olub. Nəhayət Şahsmayın ən böyük meydan döyüşü Əfqanistanın şimalında olan Bəlx yaxınlığında olub. Amudariya çayı yaxınlığında. Ona görə bu döyüşə Bəlx döyüşü, Amudariya və yaxud Ceyhun döyüşü deyirlər. 1513-cü ildə baş verən bu döyüşdə Şahsmayın Özbək və Qazaq xanlarına qarşı 30.000 ordu çıxardıb. Şeybanilər dövləti, bir də ki Qazaq xanlığı Şahsmayın qarşı 220.000 döyüşü çıxarıb. Hər iki tərəfdən 250.000-dən artıq döyüşün iştirak edib bu döyüş. Şahsmayın ən böyük meydan döyüşü olub. Bu videoda Şahsmayın 10 ən böyük meydan döyüşünü mən sizə bildirdim. Dinlədiyiniz üçün sağ olun.